إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Kardeş soruşur ki Allah subhanahu insana şah damarından yakın olması ve hemçin arşın üzerinde olması bunu necə yani cəm eləmək olar? Ümumiyyətlə Allah subhanahu her yerde olması barəsində dəlillərin hamısına baxsan, Quranda her yerde keçen bütün dəlillərə baxsan, görərsən ki burada Allah subhanahu ilmi görməsi, eşitməsi qəsd olunur. Çünki onun axır davamında mütləq qarina vardır. Lakin Allah subhanahu arş üzərində 7 qat səmanın üzərində, arşın üzərində olması bu açıq aydın Quran dəlilləri ilə, açıq aydın Quran dəlilləri ilə, sünnədə olan dəlillərlə, ağıl ilə, icma ilə və digər yəni bütün fitrət ilə sübut olunan bir məsələdir və burada Əhl-Sünnə vəl Cəma arasında yəni özün Əhl-Sünnə vəl Cəma dedikdə sahabələrin, tabiinlərin yolunu gedənlər nəzərdə tuturuq və bunlar arasında bu məsələdə heç bir ixtilaf yoxdur. İxtilaf edənlər isə əgər doğrudan da bu yola tutunmaq istəyiblərsə onlardan ixtilaf edənlər bu məsələdə haqqa isabət etməyiblər. Necə ki, bu məsələdə bəzi, misal üçün, əhlüsünə imamlarından rivayet olunur. Onlar da bu məsələdə aşarlı olubdur. Lakin biz onları nəzər tutmuruq. Biz tuturuq ki, səhabə və təbiyin və sələfin yolu ilə. Sələfin yolunda bu məsələdə heç bir ixtilaf yoxdur. Amma o ki, qaldı, bu barədə ayələr, yəni bütün ayələrə baxsaq, görəcək ki, açıq aydındır. Amma hər yerdə olması barəsində bu barədə olan ayələrin hamısının davamını oxusan, görərik ki, orada Allah subhanahu taalanın ayənin davamında Allah subhanahu bilməyinə, eşitməyinə, görməyinə dəlalət vardır və burada deməli Allah subhanahu arşın üzərindədir və hər yerdə olması elmi ilə eşitməsi, görməsi, xəbər tutması ilə hər yerdədir. Yəni bu mənadadır, amma zatı ilə Allah subhanahu arşın üzərindədir. O həmin ayə gəlincə isə وَلَقَدْ خَلَقْنَا الْإِنْسَانَ وَنَحْنُ نَعْلَمُ مَا تُوَسْوِسُ بِهِ نَفْسُهُ وَنَحْنُ أَقْرَبُ إِلَيْهِ مِنْ حَبْلِ الْوَرِيدِ. Biz insanı yarattık ve biz ona nefsinin ne vesvese ettiğini bilirik, pıçıldadığını bilirik ve biz ona ondan daha yakınız. Bu ayet gelince ise burada biz kelimesine gelince ise alimler bu barədə danışıblar ve bu barədə məsələ odur ki biz dedikdə həmin ayədə, həmin ayənin davamına baxsaq, orada mələklər nəzərdə tutur. Necə ki, misal üçün, Qaf surəsinə bunu baxsaq, Qaf surəsində baxsaq buna, biz bunu açıq aydın görərik. Misal, Qaf surəsindədir bu və orada yəni, davamını oxusan görərsən ki, İdiyyətələqqan, mütələqqiyən, ənliyəmini, ənişiməni qayıd onun sağ və sol tərəfində hər şeyi qeyd eləyən hazır mələklər vardır. Və burada biz dedikdə, burada həmin mələklər nəzərdə tutulur. Necə ki, buna oxşar yəni, ifadələr Quranda var. Sünnədə var, ərəb dilinin qaydalarından kənara çıxmır bu və məsəl üçün Əl-Vaqiyə surəsinin axırında da orada məsəl ölüm barəsində danışanda Allah Subhanahu deyir ki, orada nəhnu aqrabu ilayh ləkin lə tubsirun. Deyir ki, biz ona yaxınıq, və lakin siz bunu görməzsiniz. Burada nəyi nəzərdə tutur? Ölüm mələklərini nəzərdə tutur. Yəni biz onlara yaxınıq. Yəni biz ona, yəni ölən adama nəhnu aqrab ilayhi minkum və ləkin lə tubsirun. Biz ölən adama yəni sizdən daha yaxınıq, lakin siz onu görməzsiniz. Burada da konkret yəni ölüm mələkləri nəzərdə tutulur. Yəni ölüm mələklərimiz ona yaxındır, lakin siz onları görməzsiniz. Və bu cür ifadə yəni biz dedikdə orada Allah subhanahu mələklərini nəzərdə tutması və
Bu ümumiyyətlə ərəb dilinin qaydalarına zidd deyil və həmçinin də izah elədi yuxarıdakı ümumiyyətlə Allah Subhanahu taala arşın üzərindədir və o elmi ilə hər yerdədir. Allah daha yaxşı bilir. Yəni məsələ budur və bu məsələdə heç bir problem yoxdur. Bu iki dəlillərin arasını cəmləmək sadədir. Və sonra növbəti məsələ isə qardaşın sualı ki, vasitə ilə səbəb arasında fərq var. Ümumiyyətlə, vasitə ilə səbəb arasında demək olar ki, fərq yoxdur. Vasitə dedikdə, əgər səbəb də yəni vasitələrdəndir. Səbəb üsul fiqh təriflərinə görə olduqda bir şeyi olmasını gərəkdirən, olmadıqda isə bir şeyin olmamasını gərəkdirən bir şeydir və səbəb bir şeyə çatmaq üçün olan vasitədir. Və bu barədə də heç bir, yəni demək olar ki, fərq yoxdur. Allah daha yaxşı bilir. Sallallahu əleyhi və səhbi əcməin.